Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Bugün də təhsil institutunun keçirdiyi sınav imtihanından növbəti sualların izahını hazırlamışam. Bu dəfə kurikulum sualları deyil, Azərbaycan dili sualları da filologlar üçün. İnşallah kurikulum sualları da gələcək. Bunun üçün kanala abunə olmağa davam edin. Həmsində kanalın abunə sayının artırılmasında da köməklik göstərsəniz daha yaxşı olar. Əvvəla qeyd edeyim ki, son günlər yəni sürətli şəkildə kanalın abunə sayı artır. Bunun üçün hər birinizə təşəkkür edirəm. Bilirəm ki, sizlər də yəni bu işdə az əmək sərf etməmişsiniz, kanal linkini paylaşmışsınız. Ona görə də sizə təşəkkür edirəm. İnşallah siz necə ki mənim əziyyətimə dəyər verirsiniz, İnşallah Allah da sizin əziyyətinizə dəyər verəcək və hər biriniz qəbul olacaqsınız inşallah. Və yenə də bu cür video izahlarına ardıcıl gəlməyini istəyirsinizsə, həm kurikulumdan, həm ixtisasdan Azərbaycan dilinə, yəni fərq eləməz, həmçinin ədəbiyyatdan. Kanalın linkini, video izahlarının linkini paylaşın ki, abunə sayı sürətlə artsın. Kanal yeni açmışam deyə, hələ ki abunə sayı istədiyim qədər deyil. Amma inşallah ki, tez bir zamanda istənilən səviyyəyə qalxacaq. Bu işdə sizin də təbii ki, kömək etməyiniz daha yaxşı olar. Beləliklə, başlayaq filoloqların Azərbaycan dili suallarını izah etməyə. Əlimə düşən sualların, məncə bütün suallar olmalıdır burada. Hansısa sual, uzaqbaşı bir sual olmaya bilər, amma düşünmürəm olmasın. 25 sual deyil ki, 25 sual olmalıdır məncə. Azərbaycanla 25 sual olur. Və hamısı da məndə var, səhv eləməmsə hamısı var. İndi baxacaq. Deməli, cümlələrin birində isim yoxdur. Çox rahat bir sualdır. Ümumiyyətlə, bu kimi suallarda heç vaxt tələsməyin, cümlənin sintaktik təhlil formasına qaçmayın. Yəni cümləyə ayrı, sözlərə ayrı ayrılıqda sual verin. Dolu idi, dolu idi nədir? Dolu necə sifətdir də? Cavanlar dolu idi kimi ilə? Cavanlar ilə. Burada siz sintaktik sual verdiyinizdə avtomatik olaraq cavab çıxır kimi ilə. Kim sualda var harda? Deməli isimdir. Ancaq düşünün ki, siz burada ki sintaktik sual vermişsiniz və mübtədanın da eyni sualı var. Deməli mübtədanın sualı ilə ismin sualını qarışdırmaq olmaz. Bu cür sualları daha rahat tapmaq üçün cümlələri çıxarıb ayrıca sual verin. Cavanlar kimlər deyəcəksiniz, düzdürmü? Yenə səhv eləyəcəksiniz. Oradakılar isimin sifəti, isimin sualdır və onu sifəti üzərinə qoşularaq onu isimləşdirib. Bunun üçün nə edirsiniz? Həmin ları cümlədən çıxarırsınız, sözün kökünə sual verirsiniz. Sözün kökünə də yox, daha doğrusu başlanğıc formasına. Sözün başlanğıc forması nədirsə, həmin nitq hissəsi deməli. Cavan sözün həm köküdür, həm də başlanğıc forması, deməli cavan sözünə sual verəcəksiniz. Cavan, necə, nə cavan? Deməli, sifətdir, aşağı da zərfdir. Deməli, bu sözlərin heç bir isim deyil. Düzgün cavab A variantı. B variantında musiqiçilər, C variantında yaz, D variantında ünsiyyət, E variantında isə, məsələn, müalicə sözləri isimlərdir. Ona görə o variantları götürə bilmək. Düzgün cavab A variantı. Qeyri-müəyyən miqdar sayı işlənmiş cümləni müəyyən edin. Baxaq. Deməli, hər sözü az demək. Az sözü burada nədir? Nəyin qarşısını işlənib? Məsdərin, yəni feilin qarşısını. Deməli, sifət ola bilməz, say ola bilməz. Zərfdir. Məhəmməd Füzuli 16-cı əsrdə yaşayıb yaratmış dahi Azərbaycan şairidir. Burada 16-cı əsrdə 16-cı sözü burada sıra sayıdır. Ona görə olmaz. Mən xeyli danışdım. Xeyli burada feilin yanında işləndiyinə görə zərfdir. Olmaz. Yarpaqlar bir-bir budaqlardan yerə tökülmüşdü. Burada da ümumiyyətlə say yoxdur, qeyri-müəyyən miqdar sayı yoxdur. A variantına baxın, tədqiqat zamanı yüzlərlə abidə aşkar edilmişdi. Yüzlərlə, minlərlə, bunlar hamısı qeyri-müəyyən miqdar sayılardır. Ümumiyyətlə, larla, larca şəkilçiləri saylara qoşularaq qeyri-müəyyən miqdar sayıları yaradır. Deməli, düzgün cavab A variantı. O, əlbəttə mənim fikirlərimi baxışlarımdan dərhal oxuyur cümləsində. Nə üçün mübtədadan sonra vergül işlənib? Ümumiyyətlə, biz deyirdik ki, o bu əvəzliyi cümlədə mübtəda vəzifəsində işlənirsə, ondan sonra nələr gələndə vergül qoyulmaz. Köməkçi nitq hissələri gələrkən vergül qoyulmaz. Hansılar amma istisnadır. Modal söz, nida istisnadır. Bir də qarşılaşdırma bağlayıcıları istisnadır. Çünki qarşılaşdırma bağlayıcıları özündən əvvəl vergül tələb eləyir. Burada da o əlbəttə. Əlbəttə sözü modal sözdür. Əslində köməkçi nitq hissəsi olduğuna görə vergül qoymamalıyıq. Qayda belədir. Ancaq istisna budur ki, modal sözlə nida burada istisnalıq təşkil edir ki, onlar hər zaman gələrsə, o əvəzliyindən sonra vergül qoyulacaq. Deməli, burada vergülün qoyulması ondan sonra modal söz işlənməyinə görədir. Düzgün cavab A variantı. Qaçaq səfərin atası, deməli, bunu qoyaq rahat görün. Qaçaq səfərin atası
Qarabağ xanının Naxçıvan civarında olan bir vuruşmasında öldürülmüşdü. Böyüyüb iki doğulan olan Səfər xanın adamlarının öz başınalıqlarına dözmədiyi üçün qaçaq düşmüşdü. Onlara qarşı mübarizəyə başlamışdı. Onun və dəstəsinin adı günü-gündən şöhrət tapmaqda idi. Kənddə hansı bir evə gəlsə çörəklənib yola salınır, çoxaların, məliklərin hədələrinə baxmayaraq kimsə onu satmaq istəmirdi. Bu məsələ dəfələrlə sarayda danışılmış, dalınca atlılar göndərilmiş, nəticədə heç bir şey çıxmamışdı. Mətnə əsasən doğru fikirlər müəyyən edin. Ümumiyyətlə, hörmətli müəllimlər, bu kimi mətnlər qarşınıza çıxanda siz bəlkə də həmin hadisəni daha geniş formada bilirsiniz. Bəlkə də sizə hər hansısa bir əsərdən bir parça verər, hər hansısa bir bildiyiniz bir olmuş hadisədən parça verər və orada həmin nümunəyə aid bir şey olar. Amma onu götürmürsünüz. Sırf olaraq mətnə əsasən doğru fikri soruşur. Məsələn, tutaq ki, Dədə Qorqud haqqında bir balaca episod verər, Dədə Qorqud dastanı haqqında. Orada yazar ki, mətnin içində amma elə şey yoxdur ha həmin hissədə. Yazar ki, deməli Qazan xan bu belə deyim də igid idi. Məlum Qazan xan evinin yağmalanması, Qazan xan evinin yağmalanması boyunda Qazan xan belə deyək, düşməni öldürmüşdü. Nə bilim, yolda gələndə qurdla, nə bilim, köpəklə söhbət eləmişdi. Bu şeylər deyər. Baxırsınız ki, doğru fikirdir də. Amma onun bura aidiyyəti yoxdur. Yəni, mətni əsasən deyir ki, mətni əsasən deyirsə, mətnində nə yazılıbsa onu götürün. Baxaq indi burada. Ədalətsizliyə qarşı barışmazlıq Səfər atasından keçmişdi. Əslində, bəli, ədalətsizliyə qarşı barışmazlıq Səfər atasından keçib. Amma oxuyun, görün, mətnində həmin hissə var. Yəni, əslində mətnə əsasən doğru fikir deyəndə, yəni sırf olaraq sanki siz nəsəndə xəbəriniz yoxdur əslində. Mətndə nə varsa ilk dəfə tanış olursunuz. Yəni hər halda bunu mətnə əsasən verməlidirlər. Çünki mətnlə tanış olan belə deyək də, ilk dəfə tanış olan insanlar hamısı o mətnin hadisəsini bilməyə bilərlər. Ona görə mətnə əsasən olmalıdır. Mətndə biz elə şey oxumadıq ki, orada atasından keçib xeyir bir götürməyəcəyik. Xalq qaçaqçıların arxasında dururdu. Bu doğrudur. Deyir ki, belə deyim də, xalq onlara dəstək olurdu, yəni onları satmırdı. İkini götürəcəyik. Qarabağ xanının müharibədə məğlubiyyəti xanlığı zəiflədir. Belə bir şey göstərilməyib burada. Qaçaq hərəkatı hakimiyyət üçün ciddi problem yaradırdı. Bu doğrudur. Hətta burada qeyd olunur ki, deməli, hanı olsa, tapım deyəcəm. Aha, məliklərin hədələr, deməli, aha. Kimsə onu satıb. Bu məsələ dəfələrlə sarayda danışılmış, dalınca atlılar göndərilmiş, nəticədə heç bir şey çıxmamışdı. Deməli, qaçaq hərəkatı hakimiyyət üçün ciddi problem yaradırdı ki, həmin atlıları göndərirdilər də. 4 də doğrudur. Hakimiyyət nümayəndələri problemləri zorakı yollarla həll etməyə çalışırdılar. Bəli, burada yazılıb ki, deməli, hanı isə köxaların, məliklərin hədələrinə baxmayaraq xalq onları satmırdı. Yəni, satmamaqlarda deməli, zorakı yolla, yəni onları hədələyirdilər ki, satın, amma bunlar satmırdılar. Yəni, xalq qaçaqçıların arxasında dururdu. O ikidəki variant öz əksini tapır. 2-4-5 A variantı. Bu keçmiş imtihanda düşmüş sualdır. Yəni, ilk imtihanda, ayın 10-unda filologların ilk imtihanda düşmüş sualdır. Gauss'un dostu, həkim əvəzkar astronom Henry Olbers 1802-ci ildə Selena asteroidini müşahidə edərkən 7 ulduz ölçülüb, ulduz aşkar etdi. Beləcə, eni 608 km olan Pallada asteroidi kəşf edildi. Həmin ulduza müdriklik ilahəsi Palladanın adı verildi. Bu hadisə Gauss'un elmi fəaliyyətinə təsirsiz ötüşmədi. Gauss öz üsulu ilə Palladanın orbitini hesablamış, nəticələri 1809-cu ildə göy cisimlərinin hərəki nəzəriyyəsi əsərində çap etdirmişdi. Məhz bu kitab Gauss'a dünya şöhrət gətirdi. Deməli, deyir ki, hansı, indi siz sualı görmürsünüz orada, mən sualı oxuyayım da sizə nə istəyir. Deyir ki, hansı suala cavab tapmaq mümkündür. Yəni, mətni oxuyursunuz, hansı suala cavab tapmaq olar bu mətnindən. Burada əksər adamlar səhvən, deməli, hansı variantı seçirlər? Pallada asteroidin həcmi nə qədərdir variantını seçirlər, amma burada əslində bu sual mətnin filologlara yox, ibtidai sinif müəllimlərinə düşməyə daha doğru olardı. Biraz riyazi məsələdir. Niyə? Pallada asteroidin həcmi nə qədərdir sualını haradasa oxşada bilərsiniz ki, eni 608 km olan Pallada asteroidi kəşf edilib, amma həcm deyəndə uzunluq, en, hündürlük də nəzərə alınmalıdır. Yəni, bunlar nəzərə alınıb bir yerdə, yəni həcmdir. Yəni, burada yazsaydı ki, uzunu bu qədərdir, hündürlüyü bu qədərdir, eni də 608 km-dir. Onda həmin o D variantı öz əksini tapardı ki, Pallada asteroidinin həcmi filan qədərdir. Amma orada yarımcanlıq var. Deməli, D variantını götürməyəcəyik. Yəni, təkrar edəm, bu qüsurlu sualdır. Bunu ibtidai sinif müəllimlərinə salınmağı daha doğru olardı. Çünki ibtidai sinif müəllimlərində riyaziyyat da var. Onlar əlaqələndirə bilərdilər. Düzgün cavab B variantıdır. Daha diqqətli olanlar burada B variantını görə bilərlər əslində. Pallada Gauss'u necə mükafatlandırır? Baxın, orada mükafatlandırır sözün dırnaq içərisində yazıb. Burada yazır ki,
Bu hadisə Gauss'un elmi fəaliyyətinə təsirsiz ötüşmədi. Gauss öz üsulu ilə Pallada'nın orbitini hesablamış, nəticələri 1809-cu ildə göy cisimlərinin hələki nəzəriyyəsi əsərini çap etdirmişdi. Məhz bu kitab Gauss'a dünya şöhrəti gətirir. Yəni, onu mükafatlandırır. Amma necə? Gətirir mükafatı vermir. Yəni ki, Gauss, ala bu mükafatı verirəm sənə. Görsünüz, dırnaqda verib. Yəni, mükafatlandırdı. Yəni, dırnaq arası mükafatlandırmaq. Yəni, məcazi mənada. Ona dünya şöhrəti gətirdi həmin kitab. Yəni, Pallada kitabı. Düzgün cavab B variantı. Vətən uğrunda həlak olan oğulların qanı axan torpaqlarımız bizim and yerimizdir. Deməli, üçüncü növ təyin söz birləşməsinə baxırıq ilk öncə. Bizim and yerimizdir. Bizim yerimiz üçüncü növ təyin söz birləşməsidir. Ona görə cümlənin xəbəri. Bizim and yerimiz nədir? Nə? Nə bizim and yerimizdir? Torpaqlarımız. Mübtəda. İndi burada, baxın, B variantı da təyin mübtəda xəbər. A variantı, təyin mübtəda xəbər. Ən çox çaşdırılan variantlardır. Burada iki dənə feil sifət tərkibi var. Amma müdavimlər bəzən burada çaşqınlıq yaranır olarda ki, tərkibə aiddir yoxsa yox. Bunu necə fərqləndirəcəksiniz? Baxın, hörmətli müdavimlər, müəllimlər. Burada ümumiyyətlə, belə hallarda bütün cümlə üzvləri, yəni bilmək istəyirsinizsə ki, filan tərkib filan hansına aiddir, bütün cümlə üzvləri ümumiyyətlə təyindən başqa. Hamısı xəbərlə əlaqələndirib tapacaqsınız. Xəbərə aiddirsə, tərkibə daxil deyil. Tərkibə daxil deyil, xəbərə aiddirsə. Tərkibə daxil, əgər xəbərə aid deyilsə, xəbərlə əlaqələnmirsə, bu tərkibə aid deməkdir. Amma təyin istisna, təyini mübtəda ilə əlaqələndirin. Baxaq indi, bizim ant yerimizdə nə? Torpaqlarımız. Torpaqlarımız burada cümlənin mübtədasıdır. Gəlin indi əlaqələndirək. Hansı torpaqlarımız bizim ant yerimizdir? Oğulların qanı axan deyə bilərik, doğrudur. Bu uyğundur, bəli. Oğulların qanı axan torpaqlarımız. İndi gələk, baxaq görək. Burada vətən uğrunda həlak olan feili sifət tərkibi. Bu biri, oğulların qanı axan feili sifət tərkibinə aiddir. Yoxsa, mübtədaya aid. Əgər mübtədaya aid olacaqsa, deməli, iki dənə təyin götürəcəyik. Ayrı-ayrıdır. Yox, aid olmayacaqsa, deməli, bir təyin götürəcəyik. Tərkibi aiddir. Onu da necə müəyyənləşdirik? Çox sadə. Birbaşa mübtədayla əlaqələndirək. Burada mən dedim ki, oğulların qanı axan, hansı torpaqlarımız oğulların qanı axan. İndi eyni sualı o biri tərkibə verin. Hansı torpaqlarımız bizim ant yerimizdir? Vətən uğrunda həlak olan. Demək olar mı? Olmaz. Yəni, torpaqlarımız vətən uğrunda həlak olub ki, xeyr. Həlak olan, vətən uğrunda həlak olan torpaqlar deyil, oğullardır. Baxın, vətən uğrunda həlak olan feili sifət tərkibi oğullar isminə aiddir. Oğullar sözü isə üçüncü növ təyini söz birləşməsinin aslı tərəfidir. Həmin üçüncü növ təyini söz birləşməsi isə axan feili sifətinin tərkib hissəsidir. Ona görə bir-birindən ayıra bilmərik. Hansı torpaqlarımız vətən uğrunda həlak olan oğulların qanı axan. Feili sifət tərkibi bir yerdədir. Yəni, tərkib tərkibə daxildir. Ona görə düzgün cavab B variantı. Təyin, mübtəda xəbər. Sözlərdən birini tərkibinə görə təhlili həm kök leksik qrammatik, həm də yəni kök bir leksik bir qrammatik, həm də kök bir leksik iki qrammatik sxeminə uyğun gəlir. Düzgün cavab vergini sözüdür. Bu necə müəyyənləyirik? Birində deyirəm ki, vergini ödə. Burada sözün kökü vermək. Verməkdən vergi yaranır. Vergini. Burada və i təsirli al şəkilçisi bir qrammatik. Nı bitişdiricidir, ona görə götürmürük. Sadəcə bir qrammatikdir. Birində isə deyirəm ki, sənin vergini mən ödəyəcəm. Burada verməkdən vergi, yenə bir leksik. Burada sənin vergini demişəm. Deməli, nı burada mənsubiyyət şəkilçisi olaraq qrammatikdir. Sənin vergin, bir də vergini. Mənsubiyyət və təsirli al şəkilçisi olaraq iki dənə qrammatik götürürük. Yəni, hər iki sxemə uyğun gəlir. Düzgün cavab B variantı. Tabesiz və tabeli mürəkkəb cümlələrin hər ikisinə aid ola bilər. Baxaq, qrammatik əsasların sayı, bəli, aid ola bilər. Çünki ümumiyyətlə, biz mürəkkəb cümlənin girişində deyirik ki, fərq eləməz orada tabesiz və tabeli. Ümumiyyətlə deyirik ki, qrammatik əsası, sadə cümlənin bir qrammatik əsası, mürəkkəb cümlənin iki qrammatik əsası. Yəni, heç o tərəfə başqa yerin qurdalamağa ehtiyac yoxdur. Yəni, qrammatik əsaslarının sayı, deməli, iki qrammatik əsası olmalıdır. Ən azından belə qəbul olunur. Və bu uyğundur. Eyni növ bağlayıcı vasitədən istifadə. Bunu bəzən müəllimlərimizin əksəriyyəti bağlayıcı kimi düşünürlər. Yəni, köməksin etkisəsi olan bağlayıcı. Burada onu nəzərə tutmur. Bağlayıcı vasitə deyir. Bilirsiniz ki, intonasiya özü də bağlayıcı vasitə hesab olunur. Deməli, eyni növ bağlayıcı vasitədən istifadə. Yəni, məsələn, intonasiyada istifadə hər ikisində var. Həm tabesizdə, həm tabeldə. İki də hər ikisinə aiddir. Bağlayıcı vasitə kimi həm əsas, həm də köməksin etkisələrinə istifadə
Bağlayıcı vasitə kimi əsas və köməkçi hissəsinin istifadə tabeliyində var. Budaq cümlədə bilirsiniz ki, məsələn, m sual ədədindən istifadə eləmək olar. Köməkçi nitq hissəsidir, m sual ədədi ədaddır. Yəni istifadə eləmək olar. Həmçinin əsas nitq hissəsi olan bağlayıcı sözlər var, sual əvəzliklərdir, işarə əvəzlikləri var, əvəzlik qəlblərdir. Bağlayıcı vasitə kimi, yəni həm əsas, həm də köməkçi nitq hissəsindən istifadə var. Amma biz bunu belə deyim, tabesizə aid edə bilmərik axı. Tabesizdə, tabesiz mürəkkəb cümlənin əlaqə vasitələrində siz əsas nitq hissəsi görmüsünüz? Yox. Ancaq bağlayıcılar görmüsünüz də, tabesizlik bağlayıcıları. Yəni köməkçi nitq hissələrindən istifadə var. Üçü götürməyəcəyik. Komponentlər arasında qrammatik əlaqənin eyniliyi xeyr. Komponentlər arasında qrammatik əlaqədə eyniliyi yoxdur. Hər ikisi, yəni eyni deyil hər ikisində. Birində biri tabesizlik əlaqəsidir, birində tabeilik əlaqəsidir. Götürməyəcəyik. Komponentlərinin cümlənin şəxsə görə müxtəlif növlərində ola bilməsi bu doğrudur. Yəni həm tabesiz, həm tabeli mürəkkəb cümlənin tərəfləri, bilirsiniz ki, həm tabeli, həm tabesiz mürəkkəb cümlənin iki tərəfi olur, ən azı iki tərəf olur və tərəflərinin hərəsi müəyyən şəxsə görə növlərində ola bilər. Məsələn, biri müəyyən şəxsdir, biri qeyri-müəyyən şəxsdir, biri şəxssiz, biri belə deyək də, müəyyən şəxsli, ümumi şəxsli və yaxud da. Yəni hər iki tərəf ayrı-ayrılıqda cümlənin şəxsə görə müxtəlif növündə ola bilər. Həm tabesizdə, həm tabelidə. Yəni 1 2 5 doğrudur. Həm əsas, həm də asılı tərəfin birinci işlənə bilməsi, ümumiyyətlə bu həm əsas, həm də asılı tərəfin birinci işlənə bilməsi tabeli mürəkkəb cümləyə aiddir. Bilirsiniz ki, budaq cümlələrdə, yəni baş cümlə birinci gəlirsə, əsas, budaq cümlə birinci gəlirsə, asılı tərəf birinci gəlmiş sayılır. Amma bunu biz tabesiz mürəkkəb cümləyə aid edə bilmərik. Ümumiyyətlə tabesiz mürəkkəb cümlədə əsas və asılı tərəf olmur. Ağzımızda tabesiz mürəkkəb cümlə deyil. Yəni tərəflər arasında bərabər hüquqluluq var. Heç kim heç kimdən asılı deyil. Buna görə altını da aid, ikisinə də aid edə bilmərik. Düzgün cavab 1 2 5 D variantı. Aha. Bunu yuxarı eləyək. Verilmiş cümlələrdə işlənmiş gəzmək sözünün məna çalarları ilə bağlı uyğunsuzluğu müəyyən edin. Baxa, qonaqları şəhərə gəzməyə apardıq. Baxa görək, hansı uyğundur gəzmək, şəhərə gəzməkdə. Demək, məcazi mənada vaxtını əyləncədə kefdə keçirmək. Aha, bu uyğundur. Uyğundur, yox, tam oxumaq lazımdır. Bu uyğun deyil. Kefdə keçirmək o başqasına ayrılacaq. Həqiqi mənada gəzərək baxmaq, gəzə-gəzə tamaşa eləmək. Hə, bu uyğundur, bir B olacaq. Deməli, qonaqları şəhərə gəzməyə aparmışıq, yəni gəzərək baxmaq, yəni gəzsinlər, görsünlər ətrafı, gəzə-gəzə tamaşa eləsinlər. Bir aid olacaq B-yə. Sonra, bütün bağı gəzdim, onu tapa bilmədim. Yəni, bütün bağı gəzdim, axtardım, yəni tam oxumaq lazımdır cümləni. Bütün bağı gəzdim, onu tapa bilmədim. Yəni, bütün bağı axtardım, hani o variant? Axtardım, axtarmaq üçün gəzib dolaşmaq, həqiqi mənada, D variantı. Bütün bağı axtardım onu, axtarmaq üçün gəzib dolaşdım, amma tapa bilmədim. İki ayrılacaq deyə. Sonra 3. O gedib gəzəcək, biz də oturub onu gözləyəcəyik. Yəni, o gedib gəzəcək, yəni o gedib əylənəcək, şəllənəcək, kefdə olacaq, öz vaxtını kefdə keçəcək. Mən də durub onu gözləyəcəm. 3 aiddir ayı. 4-də isə deyir ki, indi o cür etibarlı adamlar nə gəzir? Hamı bir-birindən kələk, hamı bir-birinə kələk gəlməyə çalışır. İndi o cür adamlar nə gəzir deyəndə, yəni indi o cür adamlar yoxdur. Yəni mövcud olmamaq mənasında. İndi o adamlar nə gəzir deyəndə, yəni küçədə gəzmək mənasında demir. İndi o adamlar nə gəzir? Yəni mövcud deyil də, yəni həmin insanlar yoxdur hal-hazırda. Mövcud olmamaq mənasında. Lord C-yə, yəni 1 B 2 D 3 A 4 C A variantı. İndi Vahid, səni dindirməsə canan yeri var. Bu da iki imtahanda düşmüş sualdır. Aynı onun da o keçirilən imtahanda var idi bu sualda. İndi Vahid, səni dindirməsə canan yeri var. Bu, Vahidin qəzəlindən bir misradır. Deyir, bu cümlədə tünd qara hərflərlə yazılmış sözlərin hər ikisinə aid doğru fikri müəyyən edin. Baxaq, mübtəda kimi düşünülə bilir, doğrudur. Necə düşünəcəyik? Hər ikisinə aiddir. Birincidə Vahidi xitab eləyirəm. İndi Vahid, səni dindirməsə canan yeri var. Bura cana mübtədadır. İndi bir də cananı mübtəda eləyirəm. İndi Vahid səni dindirməsə canan yeri var. Gördünüz, hər ikisində mübtəda eləmək olar. Sintaktik əlaqənin əsas tərəfi ola bilər, doğrudur. Yəni, mübtəda kimi işləndikdə zaten sintaktik əlaqənin əsas tərəfi olacaq. Bilirsiniz ki, mübtəda hər zaman əsas tərəfdir. Ona görə, yəni mübtəda ola bilirsə, deməli sintaktik əlaqənin də əsas tərəfi ola bilər. İki də doğrudur. Xitab kimi düşünülə bilər, bəli, indi elə dedim. Mübtəda kimi düşünəndə bir xitab olacaq, biri mübtəda. Yəni xitab kimi düşünürəm ki, indi Vahid səni dindirməsə canan yeri var. Belə deyim, indi Vahid səni dindirməsə canan yeri var. Yəni hər ikisində istifadə edə bilərik. Xitab kimi düşünə bilərik.
Yəni mübtəda kimi də düşünə bilərik hər ikisini. 1 2 3 doğru variantdır. Digər variantlara da baxaq. Kitab dedik subyekt ola bilmir. Xeyr, bu yanlışdır. Deməli subyekt ola bilər. Niyə ki? Əgər vahid burada mübtəda vəzifəsindədirsə, yəni işi görən şəxsdir, subyektdir. Yəni subyekt ola bilər. 4 səhvdir. Uzlaşma əlaqəsinin asılı tərəf olur. Xeyr. Yəni uzlaşma burada ya kitab ola bilər. Kitab olanda ümumiyyətlə uzlaşma əlaqəsinə sintaktik əlaqəyə girməyəcək. Amma mübtəda kimi olacaqsa heç vaxt asıl tərəf olmaz. Yəni burada cümlə üzvü kimi yalnız mübtəda eləmək olar. Mübtəda da heç vaxt asıl tərəf ola bilməz, istisnasız. Deməli uzlaşma əlaqəsinin asıl tərəfi ola bilməz. Düzgün cavab olur 1 2 3 B variantı. Uyğunsuzluq üzr istəyirəm. Uyğunsuzluğu müəyyən edin. Uyğunsuzluğu göstərin. O günkü hadisəni unutmaram. Yazılı fonetik normanın pozulması doğrudur. Çünki o günkü sözü birləşik yazılma idi. Birləşik yazılmadığına görə fonetik norma pozulub. Bizdən isə uyğunsuzluğu soruşur. Bu uyğundur. Uşaqların çoxu, yəni fonetik normanın pozulması yazılması uyğundur yəni. Uşaqların çoxu məktəbin həyətində idilər, yazıb leksik normanın pozulması. Bu yanlış variantdır artıq. B variantı olacaq cavab. Çünki uşaqların çoxu məktəbin həyətində idilər də burada qrammatik norma pozulub. Bilirsiniz ki, 3-cü növ təyin söz birləşməsinin asıl tərəfi yox. Əsas tərəfi cəmdə olanda xəbər də cəmdə olmalıdır. Asıl tərəfin cəmdə olmağı o demək deyil xəbər cəmdə olmalıdır. Onun ora aidiyyəti yoxdur. Əsas tərəf, yəni çoxları yazsaydı və orada idilər cəmdə olsaydı, yəni hazır hansı ki indi cəmdədir, qrammatik normanın gözlənilməsi olardı. Amma olmadığına görə qrammatik norma burada pozulub. Bu yazıb ki, amma leksik normanın pozulması xeyr. B variantı cavabdır, uyğunsuzdur. Digərlərinə baxaq. Nərgiz gözlərinə qurban olduğum. Burada yazıb ki, fonetik və qrammatik normanın pozulması. Burada düzdür, qrammatik norma pozulub. Həmçinin də fonetik norma da pozulub, düzdür. Deməli, nərgiz yazmaqdansa nərgiz. Yəni nərgiz z ilə yazmaqdansa s ilə yazıb fonetik normanı pozub. Burada isə nərgiz gözlərinə qurban olduğum, qurban olduğum, yəni inversiya var burada. İnversiya olduğu üçün də deməli qrammatik norma pozulub. Bu da yəni uyğunsuz variant deyil, düzgün göstərilib. Sonra nə deyiş, nə dodaq bilməsin. Qrammatik norma pozulub. Bəli, bilirsiniz ki, nə də inkar bağlayıcıları işləndikdə mütləq xəbər təsdiqdə olmalıdır. Burada isə xəbərin yəni təsdiqdə deyilsə, inkardadırsa, qrammatik norma pozulmuş sayılır. Bu da yazıb ki, qrammatik norma pozulub, bu da doğrudur. At vəfat edəndə itlərin bayramıdır, leksik normanın pozulması doğrudur. At vəfat edəndə yox, at öləndə. Vəfat etmək insana məxsusdur. Yəni insan vəfat edəndə cümləsi düzgün olardı, amma at vəfat edəndə səhvdir, at öləndə. Düzgün cavab yəni burada olacaq B variantı. Orada leksik yox, qrammatik norma pozulub. Yazılışı düzgün olan sözün fonetik təhlili ilə bağlı doğru fikri göstərin. Burada yazılışı düzgün olan söz heyif, silənmək sözüdür. Bunun tələffüzü isə olacaq heyif, heyif sözünə qədər dəyməyin, orası düzdür. Silənmək. Burada iki dənə dəyişiklik var sadəcə. N, M-yə keçir, N-M-yə keçir. Heyif, silənmək. Axırıncı K isə xüsusi ştirix səsinə, İ səsinə keçir. Və düzgün cavabda deməli hansı olur? Qarşılığı olmayan 4 samit işlənmişdir. Yəni H, L, 2 dənə M, bu da olur 4 dənə samit. Desək ki, qarşılığı olmayan üzr istəyirəm. Desək ki, qarşılığı olmayan 4 müxtəlif samit işlənmişdir. Bu düzgün olmazdı. Amma deyir, qarşılığı olmayan 4 samit, o da doğrudur. Yəni H-dır, L-dır, 2 dənə də M-dır, 4 dənə qarşılığı olmayan samit var. Digərləri isə səhv variantdır. Yəni özünüz də oradan tutuşdursanız görəcəksiniz. Saitlərdən biri qapalıdır deyir, ikisi qapalıdır. Kar samitlərin sayı cingitli samitlərin sayından çoxdur, amma bərabərdir. 4 sait səs işlənmişdi. Sait 1, 2, 3, 4, 5 dənədir. Kar cingitli samit cütlüyü yoxdur, amma var. Y və X üstü iştirik. Deməli, düzgün cavab olacaq Y variantı. Hansı nümunələrdə tr işarəsinin vergüllə əvəzlənməsi sözlərin sintaktik vəzifəsini dəyişməz? Aha, deməli, demək istəyir ki, buradakılar hamısında əlavədə onsuz da deyir. Yəni, əlavədən başqa da funksiyada, yəni biz ora vergül atsaq, əlavədən başqa funksiyaya düşməməlidir. Dəyişməsində, yəni düşməməlidir. Düşdüsə başqa funksiyaya, onu götürmürük. Akif, komandanın hücumçusu hesabı bərabərləşdirdi. Bu da Akif, komandanın hücumçusu. Buradakılar hamısı əlavədir, bizə başqa bir şey lazımdır. Bunu mən vergül atıb, başqa cür düşünə bilərəm, amma bu deyir ki, başqa cür düşünülməsin. Akif, komandanın hücumçusu hesabı bərabər. Akifə deyirəm ki, Akif Kültəpə və komandanın hücumçusu hesabı bərabərləşdirdi. Yəni qol vurdu bizim qapımıza. Deməli burada Akifə xitab eləyə bilərəm. Yəni Akifə xitab forması, yəni burada verilmiş vəziyyətdə hal-hazırda əlavə edəm. Mən Akifə xitab eləyə bilərəm burada.
Demək biri götürmürük. Bakı Azərbaycanın paytaxtı qədim tarixi keçmişə malikdir. Bu doğrudur. Yəni burada Bakını xitab eləyə bilmərəm axı. Bakı Azərbaycanın paytaxtı qədim tarixi keçmişə malikdir. Yəni nə də həmcins eləyə bilmərəm ki, Bakı Azərbaycanın paytaxtı qədim tarixi keçmişə malikdir. Həmcins deyil axı bunlar. Eyni anlayışı bildirir. Yəni həmcinslər müxtəlif anlayışı bildirir. Məsələn sarı, qırmızı və ya da belədir də Vüsal, Tural, Arzu. Yəni ayrı-ayrı anlamlar. Bu Bakı da eynidir. Azərbaycanın paytaxtı da Bakıdır. Bakı da Bakıdır. Bunun eyni həmcins götürə bilməli axı. Biri ikidir. Mən bu məktəbin məzunu həmişə müəllimlərimlə qürur duymuşam. Burada ümumiyyətlə əvəzli kitab ola bilməz heç vaxt. Deməli kitabdan kitab kimi düşünə bilməli. Qalır bir də həmcins məsələsi burada əsas. Həmcins ola bilməz. Niyə? Çünki mən bu məktəbin məzunu həmişə müəllimlərlə qürur duymuşam. Burada əgər həmcins olsaydı, xəbər onda belə olmalı idi. Mən bir mən, bir də məktəbin məzunu göstərirəm ki, bu məktəbin məzunu məsələn Tural. Həmişə müəllimlərlə qürur duymuşam. Yox, qürur duymuşuq olmalı idi xəbər. Deməli xəbər duymuşuq formasında olmadığına görə heç bunu həmcins də deyə bilmərik. 3 də getdi. Bir də 4-dür cavab. Ora, bizim kənd. Bura bir əlavə formasıdır. Bir də mən bunu həmcins eləyə bilərəm. Deyirəm ora göstərirəm əlimlə ora. Bir də bizim kənd. Məsələn, tutaq filan rayonun kəndi. Hansısa bir rayonun kəndin nümunəsini çəkirəm. Bir ora, məsələn, tutaq ora deyib Bakını göstərirəm. Bir də bizim kənd. Hansısa rayonun kəndin deyirəm. Həmcins yəni işlədə bilərəm. Həm həmcins üzvü də ola bilər, həm də əlavə. Deməli sözlərin burada da deyir ki, hansı nümunələrlə tire işarəsinin virgüllə əvəzlənməsi sözlərin sintaktik vəzifəsini dəyişməz. 2 ilə 3 dəyişməz, amma 1 ilə 4 dəyişər. Düzgün cavab 2 və 3. 2 3 hardaydı Y variantı. Hansı cümlədə həm mənsubiyyət, həm də təsirli hal şəkilçisi qəbul etmiş isim işlənmişdi? Deməli belə məqamlarda çox diqqətli olursunuz. Əslində elə A variantına baxan kimi birincilərimizi sözün görürsüz. Burada həm hal var, həm mənsubiyyət var. Düzdürmü? Və təsirli halda özdə. Yəni amma görün sizə nə istəyir? Deyir ki, isim olsun, isim. Ona görə birincilərdəki o saydı, hamımız əvəzlikdir, el gözəllərini sifətdir. Qələmi yaxşı yazmır, dəftərinə. Burada dəftərinə sözü çaşdıra bilər. Dəftər isimdir. Həm mənsubiyyət, həm hal var. Amma burada da yenə xırdalıq var. Hal deyəndə sırf olaraq təsirli hal soruşur. Burada yönlü hal var. Düzgün cavab D variantı. Victor Hugo'nun Səfillər romanını oxumuşam. Romanını, roman isimdir. Romanı mənsubiyyət, romanını təsirli hal. Düzgün cavab D variantı. Nümunədə buraxılmış durğu işarələrinin ardıcıllığını müəyyən edin. Zeynal günəşin altında altında bərq vuran çaya baxaraq dedi. Aha, deməli burada dedi sözünü görən kimi hər iki tərəfindən tirə qoyum falan deməyin. Dedinin o vaxtı hər iki tərəfindən tirə qoyacaqsınız ki, solunda da vasitəsiz nitq olsun, sağında da. Bunun sol tərəfində müəllifin sözüdür. Yəni dedi sözü də o müəllifin sözünün tərkib hissəsinə daxildir. Yəni müəllif hər hamısı bir yerdə müəllifin sözüdür. Ona görə dedidən sonra qoşa nöqtə. Burada bir məqam var. Əgər aşağıda yazılmış söz qarşısında görürsüz boş sahə var. 1 hektar sahə var orada. Onu qoyub da aşağıya düşübsə, deməli dırnaq qoymayacaqsınız. Amma onun qarşısında yer ola ola, yəni qarşısında yer var, düzdürmü? Yer ola ola aşağı düşübsə tireydi. Amma qarşısından yazmış olsaydı, dırnaq açacaqdınız. Deməli burada dırnaqdan söhbət gedə bilməz. Çünki aşağı düşüb. Qarşısında yer var, amma aşağı düşüb. Deyəsəndən dedidən sonra qoşa nöqtə, deyəsəndən əvvəl tire, sonra burada deyəsən modal söz olduğuna görə virgül, sel gəlib. Mürəkkəb cümlədə axı. Sel gəlib, virgül, sular bulanıb. Deməli 2 dənə virgül olacaq. Deyəsəndən sonra bir də sel gəlib sözündən sonra bir də qoşa nöqtə və tire. Qoşa nöqtə, tire, 2 dənə virgül hardadır? A variantında. Düzgün cavab A variantı. Professor auditoriyada Nəsimi poeziyasının xüsusiyyətlərindən danışır və müvafiq nümunələrlə əsaslandırır. Bu zaman onun nitqində hansı üslub və ya üslublar işlənir? Deməli, professor auditoriyada Nəsimi poeziyasının xüsusiyyətlərindən danışmağı elmi üslubdur. Çünki ümumiyyətlə onun yaradıcılığının xüsusiyyətindən danışır. Bu elmi üsluba aiddir. Amma müvafiq nümunələrlə əsaslandırır. Məsələn, Nəsiminin bir şeirin qəzəlindən bir nümunə çəkir ki, məndə sığar iki cahan, mən bu cahanə sığmazam, gövhər ilə məkan mənəm, kövnü məkanə sığmazam. Nümunə çəkir, deməli, avtomatik olaraq bu da gəlir, bədii üsluba çıxır. Elmi və bədii C variantı. Qoşma, zərf, sifət kimi işlənə bilən sözlər sırasını göstərin. Çox rahat sualdır, tək və doğru. Deyirəm ki, sən tək qoşma, tək insan sifət, tək qaldım feil. Zərf üzr istəyirəm, tək qaldım, yəni feildən əvvəl işlənir, olur zərf. Sonra doğru, mənə doğru gəl, qoşma, doğru söz, sifət, doğru danış, zərf. Düzgün cavab B variantı. Çox rahat bir sualdır.
Feili xəbərli şəxsiz cümləni müəyyən edin. Əslində burada baxın, feili xəbərli şəxsiz cümlə. Feili xəbər deyir. O dəqiqə birin üzərinə xətt çəkin. Aydın sifətdir. Düzdürmü? İsmi xəbərlidir. Bir getdi. Sonra üçün üstünə xətt çəkin. Açılan vaxtıdır. Bu da ismi xəbərdir. Birinə üçün üstünə xətt çəkdinizmi? Birinə üçün üstünə xətt çəkən kimi gördünüz nə qəşəng mənzərə ortaya çıxdı. A getdi, B getdi, C getdi, D getdi, qaldı G, 4-5. Amma ikidə də feili xəbərdir. Amma orada ana baxdı. Yəni onun belə deyim də mübtədası var. Şəxsiz cümləyə isə mübtəda əlavə eləmək olmur. Yəni 4 ilə 5-ə heç cür mübtəda əlavə eləyə bilməzsiniz. Ona görə düzgün cavab olur Y variantı. Həm qar yağır, həm də bərk külək əsir cümləsində bağlayıcılar ixtisar edilərsə hansı fikir yanlış olar? Ümumiyyətlə bağlayıcı cümlə üzvlərinin sayının artıb azalmasına heç bir funksiya daşıya bilməz. B variantında yazıb ki, cümlə üzvlərini sayazlar. Bağlayıcı, yəni kimdir, nədir bağlayıcı? Onun nə ixtiyarı var ki, cümlə üzvlərinin sayını artırsın, azalsın? O sintaktik təhlilə cəlb olunur ki, onun nəyisə azalda, çoxalda. Düzgün cavab B variantı. Cümlə üzvlərinin sayı azalar, xeyr, heç bir fərq olmaz. Qeyri-müəyyən miqdar sayı işlənmiş cümləni müəyyən edin. Qeyri-müəyyən miqdar, deməli bu sual təkrar edilə bilər. Hə, bunu bayaq toxunmuşduq. Burada cavab A variantı idi. Sözlərin fonetik təhlili ilə bağlı yanlış fikirləri göstərək. Aha, anlamaq və çempionat sözləri. Bu sözün tələffüzü olacaq anlamaq, bir də çempionat. Yəni, anlamaq sözündə L-N-yə çevrilir. Çempionat sözündə isə, deməli, Y artırılacaq. Sadə, bir də O-da A-yə çevriləcək. Onu, üzr istəyirəm, sualın yeri dəyişdi. Bir dəqiqə. Aha, müəyyən problem yaranmışdı telefonda, düzəldi. Deməli, anlamaq və çempionat sözlərinin fonetik təhlili ilə bağlı yanlış variant. Anlamaq sözünün tələffüzü olacaq, fonetik təhlili tələffüz əsasında aparılır. Olacaq anlamaq, l, n-yə çevrilir, q, x-yə. Çempionat, i-dən sonra y samiti artırılacaq və o, a-yə çevriləcək. Baxaq indi. İkinci sözün tərkibində x üstü ştrix səsinin, i səsinin cingitli qarşılığı vardır, düz deyir. Deməli, i səsinin, yəni xız düşdür səsinin cingitli qarşılığı y-dır. O da var, çempionat. Biri götürməyəcəyik. Birinci sözdə samitlərin hamısı cingitlidir. Xeyr, anlamaq. Q-x-yə çevirildi axı. İki səhvdir. İkinci sözdə 10 səs, 9 hərif. Bəli, çempionat sözü yazılış formasında 9 hərif var. Amma tələffüz əsasında ora y samiti artırıldığına görə səslərin sayı artıb olur 10. Yəni 3 doğrudur. Birinci sözdə q samitinin cingiltili qarşılığı var. Xeyr, q samitinin cingiltili qarşılığı q samitidir. Orada da yoxdur axı anlamaq. Hani orada? Yoxdur. Yəni 4 də səhvdir. İkinci sözdə bir dodaqlanan bir qapalı sait işlənmişdir. İkinci sözdə bir dodaqlanan bir qapalı. Hani orada dodaqlanan? Onu demək istəyir, yəqin yalan deyir. Orada biz onu ayə çevirdik, o cəhənnəm oldu getdi. Çempionat da o artıq. Yəni o keçmişdə qaldı. Belə, yəni burada o ayə çevrilir də. Ona görə dodaqlanan sait yoxdur, amma qapalı yerində var. O i qalıb qapalı kimi, amma dodaqlanan yoxdur. Deməli 2 4 5 A variantı. Sizə bildirirəm ki, mən həqiqətən dekabrın 25-də işə gələ bilməmişəm və səhlənkarlıq edib bu barədə əvvəlcədən sizə bildirməmişəm. Qələt eləmişəm, başımı daşa döymüşəm. Bir dənə daha o qalıb yazmayası. İşə ona görə gələ bilməmişəm ki, xəstə olmuşam. Xahiş edirəm ki, nəzərə alasınız. Bu mətn hansı əməli yazı nümunəsinə uyğundur? Əlbəttə, görürsünüz, burada izah eləyir, vəziyyəti izah eləyir ki, yəni xəstələnmişdim, koronavirusa tutulmuşdum. Bitər, sürünə-sürünə gəlib çıxmışam. Cavab E variantı, izahat. Feilin təsriflənməyən formaları üçün ortaq cəhət deyil. Çox rahat bir sual əslində. Burada A variantın bəlkə də biraz bəziləri üçün qaranlıq qala bilər. Amma digərlərin əksəriyyətiniz əzbər bilirsiniz də, çıxın elə vəziyyətlərdə neyin, özünüzü təşvişə salmayın. Mən subyekt olmaq görəsən nətərdir, mən bunu necə müəyyənləşdirim? Birinci, bax, o bir bildiklərimi çıx, cavabım bəlkə gəlib çıxacaq. Baxın, təsdiq və inkarda olmaq, ümumiyyətlə, feildirsə o, təsriflənən təsriflənməyən, təsdiq və inkarda olmamağı mümkün deyil ki, olmasın. Demək, təsdiq və inkarda olmaq var. Feili birləşmə yaratmaq, təbii ki, feili bağlama, tərkibi, feili sifət tərkibi, məsdər tərkibi yaradır. Qramatik məna növlərində olmaq hamısına aiddir. Yəni, feilin, belə deyək, qramatik məna növlərində ola bilərlər, məsələn, məhsul, məlum və s. İki nitq hissəsinin xüsusiyyətini daşımaq, bəli, hamısı üçün ortaqdır. Məsələn, feili bağlama zərf və feilin, feili sifət, sifət və feilin, məsdər isə isim və feilin xüsusiyyətini daşıyır. Yəni, iki nitq hissəsinin xüsusiyyətini daşıyır. Amma subyekt olmaq. Məsdər və feili sifət subyekt ola bilər. Yəni, subyekt nə deməkdir? Yəni, mübtəda ola bilər. Amma feili bağlama subyekt ola bilməz. Çünki feili bağlama heç vaxt
mübtədə ola bilməz. Fiil bağlamanın mübtədə olmaq şansı yoxdur. Ona görə də fiil bağlama subyekt ola bilməz. Düzgün cavab A variantı. Ayaqyalın olmaq ayaqsız olmaqdan daha yaxşıdır. Nümunəsi ilə bağlı doğru fikirləri göstərin. Tərkibində 4 nitq hissəsi var, doğrudur. Ayaqyalın olmaq, bilirsiniz ki, ol etdən bilinən düzələnlər mürəkkəb fiil yaradır. Ayaqyalın olmaq fiil, ayaqsız olmaq fiil, oldu mu 2 dənə nitq hissəsi. Daha ədat, yaxşı sifət, 4 dənə nitq hissəsi. Demirik 4 dənə fərqli nitq hissəsi. Elə desə yanlış olardı. Belə məqamlarda neçə dənə varsa hamısını götürün. Sizdən fərqli soruşsa o zaman ayırın. Tərkibində 3 əsas nitq hissəsinə aid nümunə var. Bəli, ayaqyalın olmaq, ayaqsız olmaq 2 dənə fiil, yaxşı sifət 3 dənə əsas nitq hissəsi var. 1-2 doğrudur. İlk söz sifətdir, xeyr, ilk söz fiildir, ayaqyalın olmaq. Sözlərdən biri nə sualına cavab verir? Bəli, nə yaxşıdır ayaqyalın olmaq? Nədən yaxşıdır ayaqsız olmaqdan? Məsdər burada nə sualına cavab verə bilər? Çünki deyirik ki, məsdər bu ayaqyalın olmaq məsdərdir də. Biz də bilirik ki, məsdər ismi xüsusiyyətini daşıya bilər. Yəni nə sualına cavab verə bilər? 1 2 4 doğrudur. Altından xətt çəkilmiş söz say ilə əvəz oluna bilər. Xeyr. Daha yaxşıdır. Yəni burada məsələn biz bunu xeyli yaxşıdır desək, lap tutaq ki, say ilə əvəz elədik də, xeyli sözü burada yenə də say olmayacaq. Zərf olacaq, kəmiyyət zərfi. Niyə? Çünki xəbər sifətlə ifadə olunub. Yadda saxlayın ki, xəbər sifətlə də ifadə olunsa, feillə də ifadə olunsa, ondan əvvəl gələn söz nə say ola bilməz, nə təyin ola bilməz. Ancaq və ancaq zərflik olur. Bunu unutmayın. Yəni say ola bilməz, təyin ola bilməz biraz cümlə düzgün olmadı. Yəni say da ola bilməz, sifət də ola bilməz. Yəni daha doğrusu belə demək istəyirdim. Say da ola bilməz, sifət də ola bilməz. Məsələn, gözəl həmin o yaxşıdır sifət. Xəbər əgər sifətlə ifadə olunubsa və ya feillə ifadə olunubsa, ondan əvvəl söz gəlirsə, zərflə ortaq olan sifətdir yoxsa zərfdir? Saydır yoxsa zərfdir? Belə ortaq xüsusiyyət gəlirsə, hər zaman zərfdir. Çünki feili xəbərlə feili xəbər bərabərdir sifətlə ifadə olunmuş ismi xəbər. Eyni şeydir. Düzgün cavab 1 2 4 B variantı. Ha bu təkrardır artıq. 1 2 4 G variantı burada da. Burada neçəncidir? 1 2 4. Burada B variantı. Yəni fərqli-fərqli şəxslərə düşmüş suallardır. Mənə belə atıblar, mən elə ümumi izah elədim. Demək olar ki, düşünürəm ki, hansısa sual qalmadı. Bütün sualları səhv eləməmsə izah elədim. Uzaq başı yenə deyirəm, bir sual qalar ya qalmaz maksimum. Belə hörmətli müəllimlər, filoloqların imtahanında, yəni sınaq imtahanında düşmüş Azərbaycan dilində sualların, yəni ədəbiyyat suallarını əgər geniş izah ehtiyac olmadığı üçün onu götürmədim. Əsas Azərbaycan dilində izah lazımdır. Ona görə bunların izahını hazırladım. Ümid edirəm ki, köməyinizə çatdı. Siz də mənim köməyimə çatırsınız, nə edirsiniz? Kanalın linkini, video izahların linkini olduğunuz, hər kəs sadəcə olduğu bir qrupa atsa, kifayət eləyir. Bu qədər sadə. Hər birinizə təşəkkür edirəm dinlədiyiniz üçün. Növbəti video izahlarda görüşənə dək. Sağ olun.